Ermənistanın cəbhə bölgəsində gerçəkləşdirdiyi son təxribatdan sonra Azərbaycan ciddi addımlar atmağa başlayıb. Belə ki, sentyabrın 20-sindən axşam saatlarından etibarən cəbhə bölgəsində gərginlik yaşanıb. Dünən saat 23 radələrində ermənilərin hərbi pilotsuz uçuş aparatı Azərbaycan Hava Qüvvələri tərəfindən məhv edilib. Bugün səhər saatlarında Tovuzun Əlibəyli istiqamətində Azərbaycan ordusunun kiçik çavuşu Məmmədov Elşən Əli oğlu şəhid olub. Artıq bugündən ölkə üzrə səfərbərlik elan edilib və demək olar ki, artıq Azərbaycan müharibə ərəfəsindədir. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti də hərbi vəzifəlilərin orduya çağırılması ilə bağlı məlumat yayıb. Məlumatda bildirilir ki, hərbi vəzifə və hərbi xidmət haqqında qanuna əsasən hərbi vəzifəlilər ehtiyatda olduqları dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırılırlar. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən ehtiyatda olan hərbi vəzifəlilərin müxtəlif ixtisaslar üzrə təlim toplanışlarına çağırılması həyata keçirilir. Ölkənin ayrı-ayrı rayonlarından səfərbərlik xidmətinin qarşısında xeyli sayda insan toplaşıb. Onlar Tovuzun müxtəlif kəndlərindən çağırılıblar. Ehtiyatda olan hərbçilərin hərbi xidməti başa vuran şəxslərin siyahıya alınması prosesi davam edir. Qeyd edək ki, Azərbaycanın Müdafiə Nazirliyi də təmas xəttində törədilən təxribatla bağlı yaydığı açıqlamasında bildirib ki, yaşayış məntəqələrinin, əhalinin və infrastrukturun müntəzəm atəşə tutulması, daha iri çaplı silahlardan istifadə edilməsi, mövqelərimizə qarşı keçirilən kəşfiyyat təxribat fəaliyyətləri, o cümlədən pilotsuz uçuş aparatlarının geniş tətbiqi cəbhədə vəziyyətin ciddi kəskinləşməsinə səbəb olub.